Gələnin sonuna qədər Bakıda elektriklə işləyən avtobuslar istifadəyə veriləcək. Bu barədə qəzetəzə Bakı Nəqliyyat Agentliyindən məlumat verilib. Məlumatda bildirilir ki, BMT-nin dayanıqlı inkişaf məqsədlərinin 11-ci bəndindən etibar edilən şəhər və yaşayış məntəqələrinin açıqlığının, təhlükəsizliyinin, davamlığının və ekoloji dayanıqlığının təmin etmək üçün BNA öz töhfəsini verməkdədir. Ötən 6 ildə avtobus parkının 34% ekoloji təmiz, Avro 6 standartlı CNG mühərrikli avtobuslarla əvəzlənib. Hədəf 2022-ci ilin sonuna dək bu rəqəmi 75% çatdırmaq və elektrikli avtobusları istismara verməkdir. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanla avtomobil əlaqəsinin mümkünlüyünü bəyan edib. Qazetaz xəbər verir ki, o bu barədə Gürcüstanın paytaxtı Tiblisdə səfərdə olarkən deyib. Artıq Azərbaycan prezidenti İlham Əliyevlə dəmir yolu əlaqəsi ilə bağlı prinsipal razılaşma var. Söhbət Arazdəyən, Culfa, Ordubad, Mehri, Horadiz dəmir yolunun bərpasından gedir. Ümid edirik ki, bu işi 2-3 il ərzində yekunlaşdıracağıq, deyə Nikol Paşinyan bildirib. Onun sözlərinə görə əldə olunan razılaşmaların gerçəkləşdirilməsi üzərində çalışmaq lazımdır. Baş nazir həmçinin Azərbaycanla avtomobil yolunun bərpası mümkünlüyünü də vurğulayıb. Nəzərinizə çatdırmaq istəyirəm ki, noyabrın 26-sında Soçidə Rusiya prezidenti Vladimir Putin və dekabrın 14-də Brüsseldə Avropa İttifaq Şurasının prezidenti Charles Michelin vasitəsilə keçirilən görüşlərin yekununda Azərbaycanla avtomobil əlaqəsinin bərpasına dair razılaşmanın əldə olunmasına imkan yaranıb. Qeyd edək ki, Nikol Paşinyan Tiblisdə Ermənistan-Gürcüstan hökumətlər arası İqtisadi Ticari Əməkdaşlıq Komissiyasının iclasında iştirak edib. Təhsil Nazirliyinin strukturunda dəyişiklik edilib və regional təhsil idarələri yaradılıb. Bu, yerlərdəki təhsil strukturlarının ləğv edilməsi demək deyil, təhsil şöbələri də fəaliyyət göstərəcək. Qazetaz xəbər verir ki, bunu Təhsil Naziri Emin Əmrullayev, Prezident İlham Əliyevin ötən gün təhsil sahəsində imzaladığı sərəncamlarla bağlı keçirdiyi brifingdə bildirib. O qeyd edib ki, regional idarələrin yaradılması ilə təhsil formatının vahid idarə edilməsinə nail olunacaq. Məsələn, regionda hansısa müəllimin dərs saatından şikayəti varsa, nazirliyə müraciət edir. Nazirlik bu işlə məşğul olanda digər işlər qalır. Əslində, bunu nazirlik etməməlidir. Regionlar, idarələr bu işi həyata keçirməlidir. Bu, həm də vətəndaş müraciətlərinin daha asan həllinə gətirib çıxaracaq. Bu proses qarşılıqlı şəkildə həyata keçiriləcək. Statın sonu. Nazir bildirib ki, regional idarələrin funksiyaları düzgün icra olunduqca, onlara bir sıra əlavə səlahiyyətlər də veriləcək. Təhsil naziri Emin Əmrullayev saçı uzun olduğu üçün oğlan şagirdi qız adlandıran müəllimlə bağlı məsələyə münasibət bildirib. Qəzetaz xəbər verir ki, brifingdə çıxış edən nazir həmin müəllimin bilərəkdən pis hərəkət etdiyinə inanmadığını deyib. Mən həmin müəllimin izahatını oxumuşam. Həqiqətən, oğlan şagirdin saçı uzundursa, qıza oxşatması mümkündür. Amma buna görə müəllimin sərt şəkildə cəzalandırmasını qəbul etmirəm. Belə bir məsələlərdə həmkarımın yanındayam. Amma inanmıram ki, bilərəkdən belə bir şey edər. Statın sonu. Videonun sonuna gəldik. Bu cür videoların davamı üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.